Bakıda 88 nömrəli tam orta məktəbin düz qarşısındayım. Demək, ötən gün İnişlidə 5 saylı tam orta məktəbin həyətində 6 və 8-ci sinif şagirdlərini elektrik cərəyanı vuraraq öldürüb. Yəqin fikirləşirsiniz ki, Bakı hara, İmişli hara və yaxud da 88 nömrəli tam orta məktəb hara, 5 nömrəli tam orta məktəb hara. Əlaqəsi var. Özü də çox yaxın əlaqə. Məsələ burasındadır ki, məndən arxada yüksək gərginlikli transformator var və bu transformator 88 nömrəli tam orta məktəbin hasarına bitişik formadadır. Yəni, məktəbin həyətində hansısa az yaşlı oynasa, bax, əli gördüyünüz bu dəmir hasardan bu transformatora çox rahatlıqla toxuna bilər və kimsə zəmanət verə bilməz ki, analoji hadisə Bakıda 88 nömrəli tam orta məktəbdə də yaşanmayacaq. Bəli, məktəbin önündə şagirdlər ölümün üzünə baxaraq hərəkət edirlər. Xüsusilə bu, yağışlı hava şəraitində daha təhlükəli olur. Bədbəxt hadisənin yaşanmaması üçün transformator hasarı alınsa da, buna hasar demək olmaz. Və mən hansısa azyaşlı məktəbliyə, xüsusən də ibtidai siniflərdə təhsil alan körpələrimizə necə izah edim ki, bu transformator təhlükəlidir, buna toxunmaq olmaz. Çünki burada heç bir xəbərdar edici lövhə yoxdur. Hələ bunun fonunda, bax görürsünüz, qapı çox rahatlıqla açılır. Balaca sim məftil və qapı açıldı. Mən də çox rahatlıqla içəri daxil oldum. İndi gəl sən bunu azyaşlılara izah et. İçəri daxil olduqdan sonra, bax bu transformatora toxunmaq olduqca təhlükəlidir. Məsələ ilə bağlı əvvəlcə Elm və Təhsil Nazirliyi ilə əlaqə saxladıq sorğumuza cavab olaraq bildirildi ki, Transformatorlar Nazirliyin səlahiyyəti xaricindədir. Belə çıxır ki, təhsil ocağının həyətində hansısa şagirdə elektrik naqillərinə toxunmaya görə nəsə olsa məktəb cavabdeh deyil. Nazirlik hər nə qədər məsuliyyətdən yayınmağa çalışsa da, ekspertlər isə düşünür ki, bu transformatorlara onu quraşdıran deyil, quraşdırıldığı ərazidə yerləşən qurum nəzarət etməli və cavabdehlik daşımalıdır. Hər bir qurum, hər bir nazirlik öz işini tam şəkildə yerinə yetirsə, qanun şəkildə yerinə yetirsə, sözsüz ki, biz valideynlərin də bu kimi narahatçılıqları olmaz, bu kimi problemləri olmaz. Biz övladımızın təhlükəsizliyini artıq bu şəkildə yox, övladımızın əsasən təhsilini, tərbiyəsini düşünərək onları təhsil məsələlərinə göndərə bilərik və yaxud da ki, evlərimizin həndəvərində, evlərimizin ətrafında onların rahat şəkildə oynamasının şahidi ola bilərik. Məsələ ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq bildirildi ki, elektrik qurğularının səs və titrəmə təzyiqləri nəzərə almaqla onların yaşayış binalarından ara məsafəsi 10 metr, müalicə profilaktika müəssisələri ilə isə 15 metrdən az olmamalıdır. Bəs yaxşı, niyə bu transformatorlar məktəbin hasarına bitişikdir? Əvvəl transformatorlar qoyulub, yoxsa məktəb tikilib? Bax, bu suallarımız cavabsız qaldı. Aytən Sakitqızı, Tural Əlizadə, APA TV.